Qeyd etdiyimiz kimi, Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəliyi, Naxçıvan Muxtar Respublikası Nazirlər Kabineti və Naxçıvan Dövlət Universitetinin təşkilatçılığı ilə keçirilən karyera sərgisi davam edir. Ayın 5-dən başlayan karyera sərgisində 3000-dən çox vətəndaş müraciət etmişdir. 50-yə yaxın dövlət və özəl sektorla burada öz stendlərlə, öz vakansiyalarını sərgiləyirlər. Karyera sərgisinin əsas önəmli hissəsi odur ki, vətəndaşların bir quruma deyil də, ya 10-dan 20-dən çox quruma müraciət edə bilirlər öz CV-lər vasitəsilə. Və 3000-dən çox vakansiya olan bir karyera sərgisində bu ölkədə ilk karyera sərgisi olacaq ki, yəni 3000-dən yaxın vakansiya burada elan olunur. Karyera sərgisinə gələn vətəndaşların ilk növbədə CV masasına yaxınlaşırlar və CV masasında öz CV-lərini düzəltdikdən sonra isə məkanə daxil olurlar və məkanda öz ixtisaslarına uyğun olaraq vakans yerlərə müraciət edə bilirlər. Qeyd edək ki, karyera sərgisində ali təhsili vətəndaşlarla bərabər orta ixtisas təhsili olanlar da iştirak edə təkliflərdən yararlana bilirlər. Tək məzun olan tələbələrimiz, ümumiyyətlə məzun olan vətəndaşlar deyil də, 3-cü və 4-cü kurslar tələbələrimiz də burada bu sərgidə iştirak edirlər ki, gələcək karyeralarına hansı qurumda və yaxud da özəl sektor qurumları ilə bağlı məlumat əldə edirlər. Buradakı qurumlar tək vakansiyalarla deyil də, eyni zamanda qurumlar haqqında da məlumat verirlər və gələcək vakansiya haqqında da məlumat verirlər ki, bizim tələbələrimiz gələcəkdə öz ixtisaslarını bitirdikdən sonra hansı quruma müraciət edəcəklərini haqqında tam məlumatlı şəkildə olurlar. Karyera sərgisində Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi iş axtaranlara 86 vakant yer təklif edir. Vakansiyalara uyğun olaraq əsasən kompüter texnologiyalarda, informasiya texnologiyaları, mühəndisliyi bu sahələrdə ali təhsil, yəni əsas yəni qabaqcıl olaraq onlar tələb olunur. Baxmayaraq ki, vətəndaşlar ali təhsil olsun, orta təhsil olsun, yəni yaxınlaşıb yəni sual verirlər. Əlavə məlumat istəyirlər, biz də onları lazımdır məlumatlandırırıq. Naxçıvan Dövlət Universitetinin tələbələri sərginin təşkilini gənclərin işlə təmin olunmaları baxımından əhəmiyyətini qeyd edirlər. Naxçıvan Dövlət Universitetinin tibb fakültəsinin tibb ixtisasında oxuyuram, birinci kursam və burada iştirak edərək xəstəxanada könüllü kimi işləməyi adımı yazdırdım. Bu da ki, bizim üçün əhəmiyyəti o olacaq ki, biz bir neçə şöbə və ixtisas seçə bilərik. Buradan məsələn kardiologiya, urologiya və s. kimi ixtisaslar üzrə seçimimiz olacaq. Bu da ki, bizim seçim etməyə kömək olacaq. Bu şöbələrdə işləyərək bu şöbənin mənfi və müsbətlərini öyrənəcəyik. Bu da ki, bizim üçün gələcəkdə həm praktiki, həm də ki, seçim baxımımızı daha işimizi asanlaşdıracaq. Özüm Naxçıvan rayon mərkəz xəstəxanası, şəhər mərkəz xəstəxanasında könüllü kimi işləyirəm, urologiya şöbəsində. Urologiya şöbəsində işləməyimin səbəbi odur ki, işim haqqında məlumat öyrənmək, indidən peşəmi öyrənməkdir. Və o sərgidə iştirak etmə səbəbim də yeni işlər əldə etmək üçün gəlmişəm. Bu sərgidə müraciət etmə səbəbim praktiki bacarıqlarımı artırmaq, könüllü olaraq işləməkdir. Sərgidə dövlət qurumları ilə bərabər özəl şirkətlər də müxtəlif ixtisaslar üzrə vakansiya və təcrübə proqramları təqdim ediblər. Hal-hazırda karyera sərgisində bizim şirkətimiz aktiv şəkildə fəaliyyət göstərir. Bizə demək olar ki, hazırda 200-ə yaxın müraciət vardı. Bunların içində tələbələr, məzunlar, işi olub, hətta işsiz olanlar da vardı. Biz hər bir CV-ni götürürük, onu dəyərləndiririk və bizə uyğun olan namizədlərlə yenidən əlaqə saxlayacağıq. Demək olar ki, bizə müraciət edənlərin əksəriyyəti bizim sahəmizə yönəlmiş, daha çox kənd təsərrüfatında, qida sənayesində təcrübəsi olan əməkdaşlardır və biz hər bir əməkdaşla görüşüb onları dəyərləndirəcəyik. Demək olar ki, 10 gün ərzində bizim şirkətimizdə müsahibə keçiriləcəkdir və həmin müsahibə nəticəsində bizi qane edən əməkdaşlarla yenidən əlaqə saxlayacaq və onları işlə təmin edəcək. Sərgi sabah da davam edəcək. Sacidə Hüseynova, Fidan Bağırova, Orxan Sadiqov, NTV Xəbər.